Hörmətli qonaqlar, xanımlar və cənablar. Dost mərkəzində təşkil olunan ən tez xidmət məkanına xoş gəlmisiniz. Nədir ən tez? Ədliyyə Nazirliyinə təcili elektron zəng xidməti deməkdir. İndi görəcəksiniz. Bu ideyanı əslində ədliyyə xidmətlərinə əlçatanlığın artırılması prosesinin yeni mərhələsi hesab etmək olar. Xidmətlərin sürətli, çevik və rahat icra edilməsi. Eyni zamanda bir neçə xidmətdən yararlanma imkanı artıq sürətli, texnoloji, gündəlik həyat ritmimizə tam uyğundur. Bəlkə də ondan daha sürətlidir. Baxaq. Əslində, xidmətlər haqqında sizə çox danışa bilərik. Amma düşünürəm ki, real xidmətləri əyani şəkildə sizə nümayiş etdirmək daha maraqlı olar. Xidmətdən istifadə etmək üçün bir video zəng kifayətdir. Açığı bu yaxınlarda viza almaq üçün bir səfirliyə müraciət etdim. Tələb olunan sənədlər sırasında ailə üzvlərim və ailə vəziyyəti haqqında arayışlar da var. Elə fürsətdən istifadə edib, ən tez xidməti vasitəsilə həmin arayışları alın. Salam, ən tez xidmətə xoş gəlmisiniz. Ən tezdə təqdim olunan notariat, vətəndaşlıq vəziyyəti, ailə məsələləri üzrə məhkəməyə müraciət, tələbkar kimi, məhkəmə qərarlarının icrası xidmətlərindən ən sürətli şəkildə yararlana bilərsiniz. Siz hansı xidmətdən yararlanmaq istəyərdiniz? Salam xanım, mənə ailə üzvləri və ailə vəziyyəti haqqında iki növ arayış lazımdır. Zəhmət olmasa, şəxsiyyət vəsiqənizi müvafiq xanaya yerləşdirin. Hörmətli Əzər müəllim, sənədləriniz hazırlanmaqdadır. Hələlik onda biz biraz istirahat edək və sənədlərin hazırlanmasını gözləyək. Sənədləriniz hazırdır. Doğrudan, nəfəs. Təşəkkür edirəm operativliyə görə. Ailə üzvləri haqqında arayış və ailə vəziyyəti haqqında arayış. 2 dəqiqədən də tez. Müraciətiniz üçün təşəkkür edirik. Ən tez xidmət. Sən də bu sürətə qoşul.